Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu polimerlərin alınma üsullarıdır. Mövzu üzrə nəcərdən keçirməli olduğumuz alt başlıqları aşağıda görürsüz. İlki öncə gəlin polimerləşmə reaksiyaları ilə tanış olaq. Qeyd eləyək ki, polimer birləşmələrinin alınması iki fərqli başlıca reaksiya tipində baş verir. Bunlardan biri polimerləşmə reaksiyası Digər isə polikondensləşmə reaksiyasıdır. Polimerləşmə reaksiyası və polikondensləşmə reaksiyası mahiyətə bir-birindən çox fərqlənir. Məsələn, əgər polimerləşmə reaksiyasının baş verməsi üçün monomerlərin tərkibində molekulunda daha doğrusu birqat, rabitə deyil də ikiqat və üçqat rabitələrin olması zərurət isə, polikondensləşmə reaksiyalarında bunun əksinə olaraq funksional qruplar önəmli əhəmiyyətə sahibdir, çünki Həmin of funksional qruplarının arasında baş verən reaksiya zəncirin sonrakı uzanmalarını təşkil edir. Polimerləşmə reaksiyaları özləri də 3 tipdə nəzərdən keçirilə bilər. 1-ci tipə radikal polimerləşmə deyilir. Radikal polimerləşmə zamanı zəncirin toxunan hissəsində, yəni yeni monomerlərin birləşdiyi, zəncirin uzanmasının baş verdiyi hissəsində radikal dayanır. 2-ci tip polimerləşmə reaksiyasımı Kation polimerləşmə reaksiyasıdır. Kation polimerləşmə reaksiyalarında zəncirin toxunan hissəsində kation, yəni ki, müsbət yüklü bir ion dayanır. Bunların əksinə olaraq, anion polimerləşmə reaksiyalarında zəncirin toxunan hissəsində mənfi üç dayanır. Bunları bildikdən sonra həmin reaksiyalarla daha yaxından tanış olmaq olar. Burada birinci gördüyünüz bir radikal polimerləşmədir. Zəncirin toxunan hissəsinə fikir versəniz, qeyd edirəm ki, zəncirin toxunan hissəsi dediyim zaman mən nəzərdə tuturam bu hissəni, yəni yeni radikalların birləşdiyi hissəni. Zəncirin toxunan hissəsinə fikir verirsizsə, burada həmişə radikal dayanır. Bunun əksinə olaraq, əgər biz kation polimerləşmədən danışırıqsa, zəncirin toxunan hissəsi həmişə müsbət yükdə olur. Fikir verirsinizmi? Bu da bir kation polimerləşmədir. Bundan sonra Anion polimerləşmə reaksiyalarında isə zəncirin toxunan hissəsi mənfi üçdə olur və buna görə də kation polimerləşmə, anion polimerləşmə və radikal polimerləşmə reaksiyaları bir-birindən fərqlənir. Əslində bu polimerləşmə reaksiyasının mexanizmləri kimi də qəbul oluna bilər. İndi isə polimerləşmə reaksiyalarını daha dərindən dərk etmək üçün bizim burada bir video çarxımız var. Həmin video çarxı izləyək və sonra davam edək. Burda bir şey qeyd edib sonra videonu oynatmağa davam eləyəcəm. Deməli burda hiss elədiyinizdə əgər doymamış birləşmədəki ikiqat rabitə hal-hazırda bizim kürələrin, bizim kürəyinin daha doğrusu əlləri kimi verilir və indi görək bu əllərlə sonrakı prosesdə nə baş verir. Mən çalışacağam ki, rəhbərlik eləyim bu videonun gedəşik prosesinə. Bəli, hər hansı bir monomer ətrafındakı monomerləri görür. Lakin onlarla birləşmək üçün inisiator dediyimiz xüsusi tip bir molekullardan istifadə olunur. İnisiatorlar xarici təsirlər nəticəsində temperatur, təzyiq və s. kimi amillərdən parçalanır və əmələ gələn hissələr polimerləşmə reaksiyasının baş verməsinə şərait yaradır. Baxın, görürsüzmü? Onlar monomerləri özlərinə birləşdirirlər, əmələ gələn zəncirlər yeni monomerlər hesabına uzanır. Bax, yeni əmələ gələnlər yenə də uzandı. Ve buna bir başa uzanma değiller. Yani yeni gelen her bir monomer zincirin baş hissesine birleşir. Buna ise kırılma değiller. Kırılmalar iki sebepden baş verebilir. Birinci combination dediğimiz uzanmış iki zincirin birbirine kavuşması hesabına. o zaman kırılma baş verir. Bu kırılma birinci növüdür. İkinci növ kırılmamızda ise buna disproportiyallaşma değilir. Bu zaman iki radikaldan biri doymamış birleşmeye... Digər isə doymuş birləşməyə çevrilir. Yəni onların arasında hidrogen mübadiləsi baş verir. Bundan sonra biz bir daha başqa bir, belə deyək, e, transfer dediyimiz hadisəni müşahidə edirik. Transfer zamanı isə molekulun bir hissəsi bir digər molekula ötürülür. Yəni bu da transfer dediyimiz e, prosesdir. Bundan sonra isə biz e, prosesin yekunlaşdığını görürük. Proses o zaman yekunlaşır ki, prosesdə artıq reaksiyaya girməyə qabil molekul qalması. Bunu da öyrəndikdən sonra növbəti slaydımıza keçə bilərik. Bundan əvvəl polimerləşmə reaksiyalarının birbaşa uzanma ilə baş verməsini qeyd eləyək, bir daha qeyd edək çünki bu vacibdir. Çünki birbaşa uzanma nədir? Baxın, videoda az öncə gördünüz ki, kürələr bir-birləri ilə ardıcıl birləşərək zənciri uzadırlar və bu zaman buna deyirlər zəncirin birbaşa uzanması. Zəncirin birbaşa uzanması polimerləşmə reaksiyalarının xarakterikdir. Yəni gələn monomerlər hər zaman zəncirin ön hissəsinə birləşdiyi üçün bu zəncirin birbaşa uzanması ilə müşahidə olunur. Məs bu Birbaşa uzanmanın mahiyyətini izah edir. Yəni nədir birbaşa uzanma? Desəniz əgər deyirik ki, əgər yeni monomer halqaları ancaq zəncirin bir tərəfindən birləşirlərsə və bu sayədə polimer zənciri uzanırsa, buna deyirlər birbaşa uzanma. Növbəti bir qeydimiz var. Polimerləşmə reaksiyaları polikondensləşmə reaksiyalarından daha böyük sürətlə baş verir. Bunu da mütləq qeyd eləyək. Polimerləşmə reaksiyaları biraz daha ağır reaksiyalardır. Sorry, polikondensasiya reaksiyaları biraz daha ağır reaksiyalardır. Bunlara nisbətən polimerləşmə reaksiyaları daha intensiv baş verir və daha tez başa çatır. İndi isə biz polietilenin istehsalı ilə tanış olaq. Çünki bildiyiniz kimi polietilen bir e, polimerləşmə reaksiyası məhsuludur. Polimerləşmə reaksiyası məhsulu olaraq polietilen əslində iki formada əmələ gələ bilər. Bunlardan biri yüksək təzyiqli polietilen, digəri isə aşağı təzyiqli polietilendir. Əslində biz bunu təzyiqinə görə təsnif eləyirik, amma Qərb ədəbiyatında bu sıxlığına görə təsnif olunur. Məsələn, bizim yüksək təzyiqli polietilen dediyimizə onlar aşağı sıxlıqlı polietilen və bizim aşağı təzyiqli polietilen dediyimizə onlar yüksək sıxlıqlı polietilen deyillər. Bu nədən asıldı və ən əsası ortada yazdığım şaxəli və şaxəxsiz nəyi ifadə edir? Bunu başa düşmək üçün aşağı sıxlıqlı polietilenin və Yüksək xalq xal paletlərin strukturlarına baxmaq lazımdır. Baxın, birinci gördüyünüz low density polietilen, yəni aşağı sıxlıqlı polietilendir. Aşağı sıxlıqlı polietilendə zəncirlər düz olmur. Zəncirlər şaxələnmiş, budaqlanmış şəkildə olur. Bunun səbəbi də ondan ibarətdir ki, reaksiya yüksək temperaturda tezik altında baş verdiyi üçün serbest radikallar çox əmələ gəlir və onlar idarə olunmurlar və zəncirdə arzuolunmaz şaxələrin əmələ gəlməsinə səbəb oldular. Buna görə də bunlara aşağı sıxlıqlı polietilen əmələ gətirirlər. Niyə? Çünki bu zəncirlərdə şaxə olduğu üçün zəncirlər bir-birinin yanında kompakt şəkildə yığıla bilmir və nəticədə sıxlıq normal qiymətindən daha aşağı olur. Amma bunun tam əhcizi olaraq aşağı sıxlıqlı polietilen High density, e, sorry, yüksək sıxlıqlı polietilen, yəni high density polietilenimizdə isə zəncirlər şaxələri daha az olur, zəncirlər düz olur və daha uzun olur və bunun nəticəsində onlar kompakt şəkildə bir-birinə yaxınlaşırlar və sıxlığın artmasına gətirib çıxarırlar. Yaxşı, bəs soruşa bilərsiniz ki, təzyiqin burada nə rolu var? Niyə yüksək təzyiqdə aşağı sıxlıqlı polietilen alınır? Əslində yüksək təzyiq və yüksək temperatur tətbiq etmək polietilen istehsalının köhnə üsuluydu. Yəni Ziegler-Natta katalizatorları çəşə ilə qədər Bu üsuldan istifadə olunurdu. Hal-hazırda isə Ziegler-Natta katalizatorları mövcuddur deyə biz bu prosesi daha aşağı temperaturda və daha ə, aşağı təzyiqdə aparırıq və üstəgəl də ə, radikal polimerləşmədə olduğu kimi, daha doğrusu ə, yüksək təzyiqdə olduğu kimi şaxəli polietilen yox, düz zəncirli polietilen alırıq və bu da təbii ki sıxlığının az öncə qeyd etdiyim kimi yüksəlməsinə gətirib çıxarır. Çünki düz zəncirlər bir-birlərinin yanında daha kompakt yerləşə bilirlər və bu da sıxlığın qiymətinin azalmasına gətirib çıxarır. Yəni bu da e, izah eləmiş olduğum ki, burada da aşağı sıxlıqlı polietilen və yüksək sıxlıqlı polietilen təziqin aşağı və yüksək olmasına görə bir-birindən necə fərqlənirlər.

Ə, mən müşahidə eləyəcəm videomuzu. Deməli, burada siz gördüyünüz kimi polietilenin əmələ gəlməsi prosesi ilə tanış oluruq. Bu etilendir, doymamış qarbuhidratdır. Bunu biz alkenlərdə keçmişik. Etilenin tərkibində molekulunda daha çox ikiqat rabitə var. Onun açılması üçün inisiator lazımdır. Hidrokin peroksid inisiator kimi istifadə olunur. Hansa temperaturun və təzyiqin təsiri ilə hidrogen peroksiddəki oksigen-oksigen rabitəsi qırılır və oradan sərbəst radikallar əmələ gəlir. Əmələ gələn sərbəst edikallar itlem molekulları ilə qarşılıqlı təsirdə olurlar və nəticədə Zəncirin uzanması dediyimiz ilkin mərhələ başlamış olur. Və nəticədə əmələ gələn yeni zəncir yeni etilen molekulları ilə birləşir və onlar da daha yeni etilen molekullarının prosesə cəlb edilirlər və beləcə zəncir inşaf eləyir, uzanır, uzanır. Və bu şəkildə zəncirin uzanması davam edir. Zəncirin uzanması müəyyən müddət davam etdikdən sonra artıq bizə lazımdır zəncirin qırılması mərhələsini izləmək. Zəncirin qırılması necə olur? Zəncirin qırılması mərhələsi zamanı uzanmış iki zəncir bir-biri ilə görüşür. Bunu biz az önce nəzərdən keçirmişdik və bu zaman onlar bir-biri ilə birləşdiyi üçün artıq e, belə deyək zəncirin aktiv hissələri bağlanmış olur və yeni uzanmalar baş vermir. Və bu proses nəticəsində biz etlenin necə e, polietilenə çevrildiyini gördük. İndi isə başqa bir misala baxırıq. Bu polivinil xloriddir. Polivinil xloridin polimerləşməsi də buna bənzər şəkildə gedir. Bu gördüyünüz molekul polivinil xloriddir. Daha doğrusu soruşayım vinil xloriddir. Bu vinil xlorid reaksiyaya daxil olduğu zaman indi bunu görəcəksiniz. Bax bu şəkildə uzun bir polimer zəncir əmələ gətirir. Əslində quruluşuna görə bu polietilena oxşuyur, amma polipropilena daha bənzərlidir. Çünki molekulda əlavə bir hissə var. Bu hissə polistiroldur. Polistirola gəldiyimiz zaman isə polistirolda Monomer olaraq stiroldu, vinil benzol və ya stiroll. Vinil benzollar bir-birinin ardınca yenə də zəncirdə düzülür və polistirol adlandırdığımız həmin o birləşməni polimeri əmələ gətirirlər. Və beləcə biz bu video ərzində üç müxtelif polimerin əmələ gəlməsi prosesi ilə tanış olduq. Və socha bilərsiniz ki, vəs polipropilen və teflon, təbii ki, bunların alınması və necədən keçirdiyimiz proseslərə bənzər olduğu üçün biz burada onlara baxmadıq. Bir də aşağıda bir qeydimiz var, onu da qeyd edək. Deyirik ki, Ziegler-Natta katalizatorlarından istifadə zamanı daha az sayda sərbəst radikallar əmələ gəlir. Yəni biz acənca qeyd etmişdik, biz yüksək temperaturda və yüksək təzyiqdə proses aparanda radikal sayına nəzarət eləmirik və oradan çoxlu sayda radikal əmələ gəlir. Ona görə də zəncirdə arız yaranma baxı lamalar baş verir. Amma Ziegler-Natta katalizatorları iştirak ediləndə bu radikalların sayı mində 5-ə qədər salılır və bunun nəticəsində zəncirimizdə daha az şaxələnmə olur və düz zəncirlərin miqdarı artır və nəticədə də düz zəncirlər daha asan kompaktlaşdıqları üçün bizdə ə, yüksək sıxlıqlı polietilen alınmış olur və həmçinin bu proses ə, aşağı təzyiqdə və aşağı temperaturda getmiş olur. İndi isə gəlin başqa bir e, reaksiya, polikondensləşmə reaksiyası ilə tanış olaq. İlk öncə polikondensləşmə reaksiyasının nə zaman baş verdiyini aydınlaşdıraq. Deməli, polikondensləşmə reaksiyası o halda baş verə bilər ki, ya reaksiyaya daxil olan üzvi maddələr müxtəlif siniflərin nümayəndələri olurlar, ya da ki, götürülən maddənin özündə Ə, müxtəlif funksional qruplar olur, yəni maddəmiz özü polifunksional olur. Bunların hər biri ilə ətraflı danışaq. Baxın, burada reaksiya daxil olan maddələr müxtəlif siniflərdəndir. Biri karbon turşularının nümayəndəsidir, digəri isə aminlərin nümayəndəsidir. Və karbon turşusu ilə amin arasında reaksiya gedir və bu şəkildə bir uzun zəncir formalaşmış olur. İkinci isə qeyd etdik ki, polifunksional birləşmənin olması zəruridir. Yəni o funksional qrupların hər ikisini eyni bir molekul özündə saxlamalıdır və burada müxtəlif polifunksional birləşmələrlə müxtəlif reaksiyalar aparmaq olar. İndi biz liflərlə tanış olanda bu reaksiyaların bəzi tiplərini nəzərdən keçirəcək və bu da ikinci tipə misal idi. Burada isə biz həmin o polifunksional birləşmələrdən birinin, məsələn, aminlərin necə polimerləşərək, e, belə deyək, ə e, zəncirlərini uzatdığını görə bilərik bu reaksiyada. Burada isə başqa bir misal var. Fenolla formaldehid arasında reaksiya gedir və bunun nəticəsində ilk əvvəl prosesdən fenol spirt əmələ gəlir. Ondan sonra fenol spirt yenidən fenollarla reaksiyaə girir və bu proses davam edir və bunun nəticəsində zəncirimiz uzalmağa başlayır. Baxın burada bir şey qeyd eləyək ki, polikondensasiya reaksiyalarında Reaksiya zamanı əlavə məhsulun alınması müşahidə olunur. Əlavə məhsul bizdə burada sudur və əlavə məhsulun mol miqdarı reaksiya daxil olan monomerlərin mol miqdarından hər zaman 1 vahid az olur. Yəni təsəvvür eləyin ki, əgər sizdə 10 monomer bir-biri ilə birləşibsə, bu zaman sizdə alınacaq 9 molekul su. Yəni hər zaman onların miqdarından 1 vahid az. İndi isə davam eləyirik. Burada e, biz zəncirin növbəti uzanmalarını görə bilirik. Bu n qədər bu proses ard-arda arda baş verir və nəhayət olaraq bizdə xətti quruluşlu polimer əmələ gəlir. Lakin davamı da var. Ənca bir qeydimiz var, ona baxaq. Deyirik ki, polikondensləşmə reaksiyaları mərhələli uzanma ilə baş verir. Baxın, az öncə biz polimerləşmə reaksiyasından danışanda deyirik ki, polimerləşmələr birbaşa uzanma ilə baş verir. Amma polikondensləşmələrdə biz mərhələli uzanmalardan danışırıq. E, soruşa bilərsiniz ki, nədir birbaşa uzanma, nədir mərhələli uzanma? Az öncə qeyd elədim ki, yeni gələn e, monomerlər yalnız zəncirin başına birləşərək zənciri bu yolla uzadırlarsa, buna deyirlər birbaşa uzanma. Birbaşa uzanma polimerləşmədə müşahidə olunur. Niyə? Çünki zəncir e, inisiator iştirakında başladığı üçün zəncirin obsi başını, yəni ilkin əmələ gələn başını həmişə inisiator saxlayır. Və ona görə də zəncirin uzanmasının ancaq ön tərəfdən e, açıq hissəsi var və ordan yeni monomerlər zəncirə əlavə olunur, manqa şəklində zəncirin tərkibinə daxil olurlar. Amma e, kondensasiyada belə deyil. Polikondensasiyada biz mərhələli uzanma görürük. Niyə? Çünki Əmələ gələn zəncirimizin hər iki tərəfində, yəni sağında da, solunda da reaksiyaya girməyə hazır qruplar var. Və əgər iki zəncir bir-biri ilə görüşsə, bu zaman həmin qruplar təkrar reaksiyaya girir və iki zəncir bir-birinə birləşir. Və bu birləşməyə deyirlər mərhələli uzanma. Yəni A zənciri öz özlüyündə uzanır, müəyyən bir uzunluğa çatır, B zənciri yenə uzanır, müəyyən bir uzunluğa çatır və nəhayət A zənciri B zəncirindən qoşulur. Və bu çox maraqlıdır ki, polikondensasiya reaksiyasının nəticəsində blok polimerlər dediyimiz xüsus bir polimer qrupu da əmələ gələ bilər. Blok polimerlər nədir? Əgər reaksiyada müxtəlif, belə deyək də, öyün modellər iştirak edirsə, onların ayrı-ayrı hissələri ayrı-ayrılıqda polimerləşməyə, daha doğrusu polikondensasiya uğrayırlar və nəticədə onlar bir-biri ilə birləşir. Yəni A-ların zəncirləri B-lərin zəncirinə qoşulur və bu zaman A B A B tipli bloklar formalaşır. Buna deyirlər blok polimerləşmə. Maraqlı bir prosesdir, araşdıra bilərsiniz. Və davam edirik. İndi isə fenol formaldeitdən gəlin danışaq. İlk öncə qeyd eləyək ki, fenol formaldeit xətti quruluşlu bir polimerdir, lakin bu xətti quruluşlu polimerin fəzə quruluşlu polimerə çevrilmək imkanı var. Bu necə olur? Bizdə burada gördüyünüz kimi, deməli 1 2 3 4-cü istiqamətdəki hidrogenin aktivliyi kifayət eləyir ki, zəncirlər bir-birlərinə bu istiqamətdən də birləşsinlər və nəticədə düz zəncirlərin bir-birinə bağlanması nəticəsində fəzə quruluşlu e, fenol formaldehit qatranı və ya bizim bildiyimiz adla bakelit əmələ gəlir. Qeyd edilək ki, bakelit ilk sintez olunan plastik kütlədir. Bəli, bakelitin acı bir tarixi var. Bakelit alındığı vaxt qəbul olunmadı və ıı, bir müddət heç bir şey yaranmadı. Lazımsız bir material kimi qaldı. Amma bu gün artıq biz polimer əsrini yaşayırıq. Yəni polimer əsrinin təməlinə qoyan məhz bu polimerdi. Bakeliti kim kəşf elədi? Bakeliti Amerika ixtiracısı Leo Hendrik Baekeland kəşf elədi. Baekelandın da şəklini burada görürsüz və təbii ki, müasir plastik kütlə Sənayəsinin başlanğıcı məhz bakelitin istehsalı kimi qəbul edilir. İndi isə gəlin biz plastik kütlələrdən danışaq. Ümumiyyətlə plastik kütlələr nədir? Plastik kütlələr dedikdə qızdırıldıqda müəyyən bir forma vermək mümkün olan və sonradan soyudulduqda da həmin formanı saxlayan materiallara plastik kütlələr deyilir. Plastik kütlələrimiz termoreaktiv və termoplastik olmaqla iki yerə bölünəcək. Bunun haqqında növbəti video çarxda ətraflı məlumat veriləcək. Lakin biz bu gün gündəlik həyatımızda istifadə etdiyimiz bəzi plastik kütlələrin tərkibi ilə tanış olaq ki, siz bu şarələri gördüyünüz zaman biləsiniz ki, qarşınızdakı necə bir plastik kütlədir. İlk öncə biz burada 1-ci 1 bir ilə göstərilən plastik kütləni görürük. PET -yə yazılır, yəni polietil tereftalat polietil tereftalat nədir? Biz onu görürük su şüşələrində və ya müəyyən içkilərin doldurulduğu plastik qablarda. Bunların şəffaf olması imkan verir ki, onlar qida sənayesində çox yaxşı tətbiq olunsunlar. Ondan sonra bizə gəlir high density polietilen, yəni yüksə sayıqlı polietilen. Yüksə sayıqlı polietilen bildiyiniz kimi bir növ belə deyək, daha sərt olur. Bir də burada bir şey qeyd edeyim ki, eyni bir Polimer müxtəlif polimerləşmə dərəcələrində müxtəlif xüsusiyyətlər göstərə bilər. Məsələn, e, belə deyək, etilenin özünü götürək. Aşağı polimerləşmə dərəcəsində etilen çox yumşaq olur, amma polimerləşmə dərəcəsi artdıqca artıq zəncirlər uzanır və uzun molekullar arasında daha çox qarışıq təsir müşahidə olunur deyə, orada artıq biz polimerin xassələrində də dəyişiklik görürük. Yəni daha böyük molekul çitlə polimer e, molekulları daha möhkəm qarışıqlı təsir edir və bu da polimerin sərtləşməsinə gətirib çıxarır. Və yüksək sıxlıqlı polietilendə keçəndən sonra vinil xloridə gəlirik. Vinil xloridi adətən biz PVC kimi yazırıq. Polivinil xlorid PVC kimi. Vinil xlorid isə bizə heç də uzaq olmayan bir materialdır. Məsələn, linonimlərin hazırlanmasında istifadə olunur. Gördüyünüz kimi santexnika borularının hazırlanmasında, həmçinin plastik qapı pəncərlərin hazırlanmasında da vinil xloriddən, yəni dolayısı ilə polivinil xloriddən istifadə olunur. Növbəti olaraq low density polietilen dediyimiz aşağı sıxlıqlı polietilendir. Aşağı sıxlıqlı polietilen daha yumşaq olur. Belə deyək, aşağı sıxlıqlı polietilendən də burada gördünüz kimi müxtəlif qablar hazırlanır. Burada bir şey də qeyd edək ki, aşağı sıxlıqlı polietilen, belə deyək, şaxələnmiş struktura malikdir. Ona görə də onun xüsusiyyətləri o qədər də çox arzuolunan deyil. Məsələn, sənayə daha çox qaçır ə, high density polietileni, yəni yüksək sıxlıqlı polietileni, çünki onun Molekulları xəttlidir və daha kompakt yığıla bilirlər. Yəni onlardan daha ə, çox istifadə olunur sənayetdə və sənayetdə və məişətdə. Bir də bizdə burada PP var. PP nədir? Polipropilen dediyimiz polimerdir. Polipropilen isə proplenin polimerləşməsindən əmələ gəlir. Əh, oxşarlığına görə polietilena oxşuyur, lakin polietilendən bir qədər daha sərt olur. Bu da molekuldə həmən o CH3 qruplarının olması ilə bağlıdır. Bir az bir qədər zəncirlərin hərəkətini çətinləşdirirlər və bu nəticəsində onlar daha sərt material kimi ə təzahür eləyir. Ondan sonra polistirola gəlirik. Polistirolda az öncə onun da quruluşunu biz gördük, videoda izlədik. Polistiroldan da müxtəlif bələdiyyə qablar hazırlanır, konteynerlər hazırlanır. Burda məhəşət üçün istifadə olunanlara gəlsək əgər, məhəşət üçün istifadə olunanlar adətən polietil tereftalatdır. Məhəşətdə geniş istifadə olunur. Məsələn, polistiroldan da məişətdə müəyyən qədər istifadə edirik və gündəlik həyatımızda və burada biz paletlərin müxtəlif formalarından da məişətdə istifadə edirik. Amma bir şey qeyd eləyək ki, bu polimerlərin ümumiyyətlə qida məhsullarının saxlanması məqsədi ilə istifadəsi heç də arzuolunan deyil. Səbəb də ondan ibarətdir ki, orada mikroplastiklər anlayışı var və biz o plastik kütlədən Qida saxlayarkən, ondakı qidanı istifadə edərkən, həmin o qida ilə polimer material arasında müəyyən qarışıqlı təsir gedir. Ta dostu bu kimyəvi reaksiya deyil, çünki onların kimyəvi xəssələri çox aşağıdır, amma onların e, istehsal zamanı istifadə olunan solventlər, yəni həll edicilər və ya polimerləşmə reaksiyasına daxil olmayan kiçik molekullar sizin qidanızın tərkibinə daxil olur və bu da heç arzuolunan nəticələrə gətirib çıxarmır. Yəni uzun müddət onlardan istifadə etmək arzuolunan deyil. E, beləliklə bizim bu mövzumuzda burada başa çatır videonu bəyənməyi yaddan çıxarmırıq, çünki bu bəyənmələr videomuzun daha çox ehtiyacı olan insanlara çatması üçün vacibdir. Ondan sonra paylaşırıq, əgər ehtiyacı hiss ediriksə və nəhayət olaraq nə edirik? Biz orada aşağıda quizimiz var. O quizə keçirik, işləyirik, nəticəmiz 80%-dən Aşağıdırsa qayıdıb videonu bir daha izləyə bilik. Və mənə olan sözləriniz, suallarınız, arzularınız üstündə bizim rəy bölməmiz var. Oradan istifadə edib əlaqə saxlaya bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çarxlarda görüşənə qədər deyirəm. Hələlik.